Bir bugün duygularım dil açtı dindi, mənim hər sevincim, qəmim sənindir. Sənə üst tuturam könül sirdaşım, sənə ürəyimi açıram indi. Bu sətirlərin, bu sözlərin, bu şeiriyyatın müəllifi, Azərbaycanımızın əməklər incəsənət xadimi, şair Baba Vəzroğlu. Bugün növbəti ad gündü qeyd edir və telefon xəttimizdə baba müəllim olmalıdır. Baba müəllim, sabahınız xeyir olsun. Sabahınız xeyir, sabahınız xeyir. Xoş eşitdik sizi. Çox sağ olun. Baba müəllim, əvvəla təbrik edirəm sizi. Sizə can sağlığı arzulayıram. Yeni-yeni yaradıcılıq uğurları arzulayıram. Gözəl əsərlər, gözəl şeirlər gözləyirik. Hələ də sizdən. İnşallah. Və təşəkkür edirəm. Çox sağ olun. Və sizə eşidirik. Buyurun. Mən də sizə təşəkkürümü bildirəm. Mədəniyyət TV-yə təşəkkürümü bildirəm ki, yenidən məni milyonlarla oxucumla, dinləyicimlən, tamaşaçımla görüşdürür. Buna görə siz çox sağ olun. Məşhur bir misralar var. Bugün ad günümdür, adi günümdür. Əlbəttə ki, sadəcə bu təqvim dəyişir, günlər dəyişir, amma həyat öz axarındadır. Yaradıcılıq, cəmiyyətin həyatında fəal iştirak eləmək, bunlar hamısı öz axarı ilə gedir. Bir daha sizə təşəkkür edirəm ki, mənə belə sayğı, mənim personama belə... Diqqət göstərimizini çox sağ olun. Sağ olun, baba müəllim. Biz sizə minnətdarıq, biz sizə təşəkkür edirik. Baba Vəzroğlu nəğmələrdə mövzu isə tamam bir, necə deyərlər, geniş bir mövzudur. Bu barədə istərdim, baba müəllim, şəxsən sizi studiyamıza qonaq dəvət edək, bu barədə bolluca danışaq. Əslində, bolluca danışaq deyirəm, amma sizin o nəğmələrə yazdığınız o sözlər sizin haqqınızda çox gözəl ifadə edir özünü. Mən elə onu demək istəyirdim ki, vallahi adam belə qalır, nə desin? Çünki nə demək lazımsa onu hamısını demişik də. Demək olar hamısını demişik, amma mən elə gəlir ki, ən gözəl nəğmələr, şeirlər hələ qarşıdadır inşallah. Əziz tamaşaçılar, baba müəllimin... Onları da böyük məmuniyyətlə mən gəlib Mədəniyyət telekanalında və... tamaşaçılarımızı təqdim edəcəm, inşallah. Çox sağ olun. Mən çox şadam ki, baba müəllimin ilk çağlarında yazdığı bir şeirə mahnı yazılıb. Firəngiz xanım Əhmədova tərəfindən tövbə mahnısı. Şövkət xanımın repertuarından. Sizin ilk çağlarınızın məhsuludur, belə deyək. Onu da ifa eləmiş. Böyük sənətkarımız, bəli. Bəli, zəmanəmizin böyük sənətkarı Zeynəb xanım ifasında səsləndi o ilk dəfə o mahnı. Sonra da bizim Cavan istedatlı qardaşımız Rəşad Bey onu çox gözəl özünə... Siz Saadət nəğməsini deyirsiniz. Bu xoş devrandan deyək, gəlin oynayaq, gülək. Hər oğlumuz bir igid, hər qızımız bir çiçək. Bəli, mən onu da oxumuş, amma tövbə var. Firəngiz Əhmədi var yazıb. Şövkət xanımın repertuarından. O da çox gözəl nəğmədir. Çox gözəl nəğmədir. Eldar Mansurovun... Mənim ilk nəğməmdir. Bəli, onu söyləmək istədim sizə. Eldar Mansurovun da çox gözəl bir mahnısını Sən Getsən sözləri sizin imzanızdır. Ona görə, valla biz ifaçılar çox böyük həvəslə ifa edirik sizin sözləri. Çünki... Mahnıları saymağa başlasaq, gələ səhərə kimi... Bəli, doğru deyirsiniz. Elə bu fikirlə istəyirəm, baba müəllim, əgər bir sözünüz yoxdursa, sizdən ayrılaq, hələ ki, ruhən ayrılaq. Sözümü ancaq böyük şairimiz Nazim Hikmətin bir misrasilə bitirmək istəyirəm ki, hələ gözəl günlər görəcək uşaqlar. Ən gözəl günlərimiz hələ qarşıdadır və görmədiyimiz günlərdir. İnşallah bir yerdə görəcəyik. Çox gözəl. Baba müəllim, elə bu arzularla da sizinlə sağollaşırıq hələlik və mən sizə arzulayıram ki, qələminiz heç zaman qurumasın, o mürəkkəbiniz heç zaman qurumasın. Elə daimə yazasız, yaradasız biz oxucuları, biz ifaçıları və biz tamaşaçıları, dinləyiciləri sevindirəsiz. Bir daha salamlar və təşəkkürlər. Sizə də uğurlar. Çox sağ olun, minnətdarıq.